Suraxanı rayon polis idarəsinin 30-cu polis şöbəsinə müraciət edən Bakı şəhər sakini olan qadın oktyabrın 11-də saat 1 radələrində metronun neftçilər stansiyasının yaxınlığında Renault markalı avtomobilə sərnişin qismində oturub Dələ Qorqud qəsəbəsinə getdiyini, qəsəbə ərazisində isə sürücünün onu hədələyib 120 manat pulunu aldığını bildirib. Bu barədə Daxili İşlər Nazirliyinə məlumat verilib. Bildirilib ki, müraciətlə əlaqədar dərhal müvafiq araşdırma aparılıb. Əməliyyat axtarış tədbirləri nəticəsində soyğunçuluğu törətməkdə şübhəli bilinən Bakı şəhər sakini İ.Məmmədov qısa müddətdə müəyyən edilərək polis əməkdaşları tərəfindən saxlanılıb. Suraxanı rayon polis idarəsində araşdırma aparılır.